Kanalıma xoş gəldiniz dəyərli altıncılar. Bu günləri bir bölməni artıq yekunlaşdırmışıq. Onunla bağlı tapşırıqları işləyəcək. Kanala abunə deyilsə, kanala abunə olmağı da unutmayın. Birinci sual. Bu bölmədə incəsənətin hansı növləri haqqında danışıldı? Hansı incəsənət xadimləri haqqında məlumat aldınız? Bu suallara cavab vermək üçün təbii ki, mətnləri yada salmalıyıq. Unudulmaz obrazlar rəssamlıqdan danışır. Sənət fədaisi əsərində Leyli Məcnun operasının səhnəyə qoyulması haqqında məlumat alırıq və burada ilk Leyli obrazını oynayan Əbdürrəhman Fərəcov olub, amma o ancaq birinci roldan, daha doğrusu tamaşadan sonra daha oynamır. Amma sonralar isə Əhməd bəy Ağdamski oynayır Leyli obrazını və onun həyatı haqqında məlumat alırıq. Digər mətn Mirəli Mirqasımov haqqındadır ki, burada da incəsənətin heykəltaraşlıq növündən söhbət gedir və Mirəli Mirqasımovun keçmiş-keçdi həyatı necə olub, anası onun üçün necə əziyyətlər çəkib, biz bu haqda ətraflı məlumat almış olduq. Qoca aşpaz mətnində isə dünya şöhrətli Mozartın yaratdığı ecazkar musiqidən söhbət gedir. Neman və Simnar əsərində isə memarlıq sənətinin qüdrətindən danışılır. Sonra ustadın məsləhətində də rəssamlıqdan söhbət gedir, yenə də rəssamlıq sənətindən. Şeyx Səfi məqbərəsində isə xalçaçılıq sənətindən danışılır. İkinci sual. Xüsusiyyətləri feilin hansı şəkillərinə aid olduğunu söyləyin. Birinci sual. Çə şəkilsi artırmaqla düzəlir. Bu şərt şəklidir. Feilin şərt şəklidir. Oxusa, oynasa, oynasam və s. İnkarın yalnız deyil sözü ilə düzəlir. Bu lazım şəkli idi. Oxuyası deyiləm. Bəzən vacib şəklində olan feillər də deyil hissəcinə yaradırdıq. Üçüncü sual. Bu şəkildə işlənən feil özündən sonra vergül tələb edir. Bu şərt şəklində olan feillərdir ki, oxusa, oynasa, bu feillər işlənən cümlələr mürəkkəb cümlə yaradır və mürəkkəb cümlələr də yaratdığı üçün sasədən sonra vergül tələb olunur. Beşinci sual. Gələcək zaman məzmunu daşıyır. Gələcək zaman məzmunu daşıyan feillər hansı feillərdir? Arzu şəklidir, lazım şəkli, şərt şəkli, xəbər şəklinin gələcək zamanında olan feillər əmr şəklidir. Bunlar gələcək zaman məzmunu daşıyır. Ya şəkilçisi ilə düzəlir. Təbii ki, arzu şəkli. Oxuya, kaş yaza, kaş gələ. Sonra əsas əlaməti zaman şəkilçilərdir. Feilin xəbər şəklidir. Söhbət xəbər şəklindən gedir. 8. İnkara həm mamə şəkilsi, həm də deyil sözü ilə düzəlir. Bu vacib şəklidir. Oxumamalı deyiləm, oxumalı deyiləm. Məsələn, 9. Xüsusi şəkilsi yoxdur. Bu əmr şəkli, bir də xəbər şəklidir. Əmr şəkli şəxs sonluqlarından yaranır. Feilin xəbər şəkli isə zaman şəkilçiləri və şəxs sonluqları ilə yaranır. 10. İkinci şəxsin təkində heç bir şəkilçi qəbul etmir. Əmr şəklində olan feillər. Misal üçün, gəl, sən oxu, sən otur, sən dur və s. İkinci şəxsin təkində. Feilləri quruluşuna görə qruplaşdırın. Çıxdı feili sözün kökü çıxmaq. Çıxdı qrammatik şəkilçi. Deməli, sadə. Gözləyir sözü göz sözün kökü. Gözləyir düzəltmə. Həlak oldu, həlak olmaq sözün birləşməsindən yaranıb. 2 söz var burada deyə mürəkkəb. Deyib gülürdü sözü deyə 2 sözün birləşməsindən yarandığı üçün mürəkkəb. Xoşlayırsan sözü. Xoş sözün kökü. Xoşlayırsan düzəltmə. Küsüb barışırıq sözlərində də küsüb barışmaq sözlərin birləşməsindən yarandığı üçün mürəkkəb. Sonra səbr et sözü 2 söz var burada. Səbr et sözü 2 sözün birləşməsindən yarandığı üçün mürəkkəb. Vuruşdu sözü düzəltmə. Bildirmişdir sözündə bil sözün kökü, bildirmək, mişdir qrammatik. Deməli, bu düzəltmə. Satacaq sözü sözün kökü satmaq, acaq qrammatik şəkilçidir, sadə. La sözün kökü tamam, la leksik düzəltmə. İstehza etmək, istehza və etmək sözlərinin yarandığı üçün mürəkkəb. Çalışarsan sadə. Soruş sözün kökü soruşdu elə, sadə. Sözün kökü soruş. Oxuya və bilmək sözün birləşməsindən yaranır mürəkkəb. Fikirləşdim sözü, fikir sözün kökü. Fikirləşdim. Deməli, düzəltmə.
Sonra bəyəndilər sözün kökü bəyənmək. Bəyəndilər sadə. Dördüncü çalışma. Aşağıdakı bayatının tələffüz qaydalarına uyğun oxuyun. Dərd yaxamı tanıyır, dərdə salıb sınayır. Ovçu vurub sinəmdən, dəymə yaram qanıyır. Burada sınayır, sınıyır, qanıyır. Bir də salıb sözü, bax, dərdə salıb sınıyır. Burada salıb sözündə bu var ha. Bu da p kimi tələffüz olunur, p kimi. Ovçu vurub sinəmdən yox, yenə bu da p kimi tələffüz olunur. Dəymə, yaram qanıyır. Deməli, bir salıbla vurub sözlərindəki o bunlar bu kimi olur. Bir də sınayırla qanayır sözləri dəyişir. Dərdə salıb sınayır. 5-ci, tənbəl deyər ver yeyim, ört yatım. Gözlə canım çıxmasın. Atalar sözündə əmr şəklində olan neçə feil var? Aha, baxaq. Ver, yeyim, ört, yatım, gözlə, çıxmasın, canım çıxmasın. Neçədən oldu? 1, 2, 3, 4, 5, 6 dənə oldu. Demək, əmr şəklində olan 6 feil var burada. Gələsisiniz və gələsiniz feilləri arasında fərqi izah edin. Deməli, bu sözlər birində gəl, əsisiniz, ikincidə gəl, əsiniz. Deməli, buradakı əsi lazım şəklindədir bu söz. Bütövlükdə. Bax, bu lazım şəklindədir. Gələsiniz isə arzu şəklindədir. Gəl sözün kökü, arzu şəkli, siniz şəxs sonluğu. 7-ci, doğru şairləri artırmaqla şeiri dəftərinizə köçürün. Qaytarsan o sözləri, sözsüz bir lar olarsan. Bu indi şeirdir uşaqlar. Şeir olmasa bu belə olardı ki, o sözləri qaytarsan, sözsüz bir lal olarsan. Deməli, bax, burada bir cümlə var artıq. Bax, bura kimi bir cümlədir. Sonraki cümlənin adı belədir. Sözsüz bir lal olarsan. O sözləri qaytarsan. Biz də demişik, sasə işlənən yerdə virgül olmalıdır. Təbii ki, bu cümlənin belə deyək də buna inversiya deyirlər ədəbiyyatşünaslıqda. Yəni, bu belə olmalıdır. O sözləri qaytarsan. Və bu zaman burada virgül olar. Yəni, bax, bu çəkdiyim yerdə virgül olacaq. Bir silək bunu. Baxın. Bax, burada bir virgül olmalıdır. Çünki bir cümlədir bu artıq. Sözsüz bir lal olarsan. Burada artıq nöqtə olar. Qaytarsan o yer işi, yerindəcə qalarsan. Yenə də burada bax, bu bütövlükdə bir cümlədir. Cümlə bütöv bir cümlə olduğu üçün, yəni cümlənin bir hissəsi, mürəkkəb cümlənin bir hissəsi olduğu üçün burada bir virgül var. Yerindəcə qalarsan, yenə də nöqtə. Qaytarsan o gülüşü, hırıldamazsan daha. Yenə də, bax, bu qaytarsan o gülüşü bir cümlədir. Yəni, yeri dəyişib də o gülüşü qaytarsan, cümlə belə olmalıdır. O gülüşü qaytarsan, daha hırıldamazsan. Bu zaman bax, burada bir virgül olmalıdır. Bax, burada. Belə deyim. Hırıldamazsan daha. Daha hırıldamazsan. Qaytar onları. Bu iki təkrarlanan qaytarların ortasında virgül olacaq. Qaytar onları. Yenə də virgül. Qaytar qoyma sabaha nida. Olar. Nümunədə işləmiş feillər hansı şəkillərdə? Qaytarsan, sasə var burada, şərt şəklindədir. Bir lal olarsan, deməli xəbər şəklindədir. Yerindəcə qalarsan, xəbər şəklindədir. Hırıldamazsan, xəbər şəklindədir. Sabaha qoyma, əmr şəklindədir. Feilləri kök və şəkilçiyə ayırın. Qaytar sözün kökü, sa və n, qrammatik şəkilçilər. Qoyma sözün kökü qoyma. Sonra lal olarsan, lal olmaq, arsan. Qalmaq sözün kökü, arsan. Hırıldamaq, hırılda sözün kökü, asan. Bu şəkildə gedir, biraz səliqəsiz alındı. Qaytarmaq sözün kökü, qaytarsa şərt şəkli, qaytarsan şəxs sonluğu. Lal olmaq sözün kökü, mürəkkəb feildir burada. Qeyri qəti gələcək zaman, san şəxs sonluğu. Qalarsan qalmaq,
Ar qeyri-qəti gələcək zaman, san şəxs sonluğu, hırıldama, hırılda sözün kökü, m inkar şəkilsi ixtisara gedibdir. Az qeyri-qəti gələcək zaman, sandakı şəxs sonluğu, qoyma sözündədir ki, qoy sözün kökü, ma inkar şəkilsi. Bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun.